Hüseyin Avazer. Ne vakit gitti stüdyo? An yetisi. An yetisi buradan yani haberi, daha doğrusu aynı altı haber çıkandan sonra yani oradan o dezinformasiya belə deyək də, yani onlar yayıldı. Ki güya tapılıbdı, güya yaralıdı, güya yani xəstəxanadadır. Sonra o adı soyadı yadıma düşmür. Gündüzün qardaşı oradan Arzuman getdi bütün xəstəxanaları ondan sonra yani morqları zadı belə deyək də, yani hərrəndi dedi belə bir adam yoxdur. Yani oradan böyle bir məlumat gələndə özü biz yani belə dedi yani biz hamımız başladıq narahat olmağa. Yani sifdə informasiya çıxdı güya tapılıblar. Biraz arxayın olduq. Sonra gördük yox. Bu uşaqdan yani nə qədər olmasa, yani bu uşaq həyatda olsa, az da olsa ardansa bir informasiya çatdırardı, sızdırardı bunun 4 dənəsinin biri. Onu gördüm mən elə təcili olaraq ayın 7-si buradan bilet aldım Türkiyə, yani İstanbul'a, İstanbul'dan Elazığa, oradan da getdim Malatya şəhərinə. Getdim Malatya şəhərinə elə 7-si günü. 7-si yox, 8 günü mən çatdım ora. 8-i gün ortaydı belə deyək, çatdım ora. Getdim ki, orada yəni Hümmanın dayısıdır, Gündüzün atası, qardaşı, anası da ordaydı. Deməli, bir də deməli Gündüz, Hümman, bir də mən. Hə, Samirin də qardaşı sonradan gəldi. Yəni neçənci günü idi? Bir gün qaldı da belə deyək. Yəni ayın 10 idi ya 11 idi belə gəldi. Neysə. Qazıntılar gedir. Yəni qazıntıların belə deyək də, yəni elə mən ora çatdım. Ora çatanda yəni mən o binanın vəziyyətindən mən belə deyək də, yenə də hardasa düzdür. İçəridə ürəyimdə hardasa umud işığı var idi. Ancaq ki binanın vəziyyətini mən gözümlə görəndən sonra mən dedim burdan salamat adam çatın ki çıxaq. Yəni sağ olsunlar. Bütün hamısı məsələ belə deyək də, simin dəyişəndən dəyişənə gəlirdi məsələ. Əsas məsələ kitaylar gəlirdi orada. O dinləmə cihazı deyilən bir şey vardı. Onlarda o dinləmə cihazı vardı. Məsələ hər dəqiqə məsələ gəlib dinləyirdilər ki, ola bilər də hardasa umud işığıdır. Ola bilər bəlkə də kimisə orada canlıdır. Bəlkə kimisə sağdır. Bəlkə ola bilsin qutara bildilər də kiminsə də bir kiminsə sağ çıxarda bildilər. Ancaq çox təəssüf ki, yəni nə dinləmə cihazı, nə it yəni biz sonradan tələb elədik, it gətirdik. Hası təəssüf ki, yəni heç bir nəticə vermədi. Yəni umudlarımız boşa çıxdı. Birinci Şahin çıxartdılar. Yox, birinci Samir Quliyev idi, nə idi? Samir Quliyevi çıxartdılar birinci. İkinci Şahin çıxdı. Təəssüf. Hardan tapıldı onların? Məsələn, Şahin liftin yanından tapılmışdı. Samir Quliyev biraz bardan tapılmışdı. O birisilərdə yəni belə də Şahinin yaxınlığından, yəni biraz böyründən, başından belə də yəni liftin yanlarından onlardan tapılmışdı. Başınız sağ olsun. Dostlar sağ olsun.